Bugün Almən Mədəliyev və həyat yoldaşı Kamilə Əliyeva baş prokurorluq qarşısında yenidən etiraz aksiyası keçiriblər. Onların sözlərinə görə övladı Ramin Əliyevin intihar adı verilən cinayət ilə bağlı son müraciətlərində məsələnin araşdırılacağı bildirilsə də məsələ həllini tapmayıb. Təfərrüatlar video reportajda. Günahsız öldürülən, öz ailəsi tərəfindən, qayını tərəfindən öldürülən Ramin Əliyevin anasıyam, bala mən. Mən ona görə bu bütün kanallara çıxıram, səsimə səs verən yoxdur. Mən ölkə prezidenti İlham Əliyevdən, vitse prezident Mehriban xanımdan yalvarıram, mənim səsimə səs versinlər, mənim oğlumun işi nəzarətə götürsünlər. Pılı var, yuxarıda adamı var, mənim sözüm keçmir, balamı günün gün ortaçağı 15 dəqiqənin içində gəlinim öldürtdürüb. Geznəsi, qaynatası öldürtdürüb, qaynatası. Mənim oğlumu öldürtdürüb, nə üstündə, mal mülk üstündə öldürtdürüb mənim balamı. Mal mülk üstündə mənim balamı öldürtdürüb. Mənə zəng elədi ki, mama gəlmə, Samirə gəlir, yoldaşım gəlir. Samirə gəlməyinə 15 dəqiqə çəkmədi. Evə də qoymadı. Niyə gəlirdi? O günü dedi, mən görüşüm var, mama gedim evə. Samirə deyə qapını açdı, qapını açmadı, evə buraxmadı. Niyə gəlmişdi ora? Nəyə gəlmişdi ora? Boşanmaqda ərzə vermişdi. 15-i öldürüldü, 16-ı mal bölgüsüydü. 16-ı mal bölgüsüydü. Mənim balamı niyə öldürdülər? Mənim balamı niyə öldürdülər? Niyə? Günahı nə idi mənim balamın? Mənim balamın günahı nə idi? Niyə öldürdülər mənim balamı? Adam öldürməmişdi, heç kəsə pis iş, ancaq xeyriyyəçiliyinə məşğul idi mənim balam. Mənim balamı niyə öldürdülər? Niye öldürdüler benim balamı? Bir cedene onu diyelim Ferhat bana cevap versin. Benim balamın günahı neydi? Onu niye öldürttürdü? Dedi geldi eve, gelin dedi ki gel ginen. Gel ginen Ramin'e deyip. Ayacından danışabilmirəm bile oğlum dedi gelme mama gelme. Koy Samire ile benim görüşüm var sonra gelersen. Sonra geldim geldim gördüm iş işten keçip bala. Bala, mənim balam nə gündə? Orada da Fərhad, Ağayev, qaynatası, bütün polislərlə yığılıb, yığılıb, bütün polislərlə yığılıb ora, akrijeniyalı mənim balamı deyib intihardı. İntihardı mənə bir belə yerin göstərsin, hamısını kəssin ora gələnlərin. Qaynı olub, oğlumun qaynı olub, Fərhad Ağayevin oğlu olub, bacısı oğlu olub, qızı olub, şoferi olub. Mənim balamı gəlib orada qanına qəltən, yuxarıda döyüblər, əl izləri var. Bütün bədənində xəsarətlər var, bütün çılpaq şəkilləri də var, gətirmişəm. Kamran Əliyevlə bugün görüş almamış, mən buradan getməyəcəm. Bütün onun hamısını mən baş prokurora göstərəcəm. Bütün bədənində xəsarətlər var. Mənim oğlumu öldürüblər. Mənim niyə dövlət baxmır? Niyə baxmır? Niyə baxmır mənim oğlumun işinə? Vuran ortada, öldürülən ortada. Hamısı 4 kamerədə sildiriblər. Niyə baxmırlar mənim oğlumun işinə? Niyə baxmırlar? Hara gedirsən deyir ki, baxılacaq. İş tam açıldı. Şahid ortada. Şahid var. Öldürən ortada. Mənim oğlumu cibli silahla öldürülüb. Cibli silah satışda yoxdur. Mənim oğlumun silahı yipsizdir. Yipsizdir, yipsiz. Mənim oğlumun silahı yipsiz silahdır. Cibli silahla mənim oğlumu öldürüblər. Niyə öldürüblər? Bax, onu deyirəm, mənə cavab versinlər. Mənim oğlumu niyə öldürdülər? Günahı nə idi? Özünə iş qurmuşdu, şirkət qurmuşdu. Niyə öldürdülər mənim balamı? Qaynatız dedi, mənəm burada, mənəm burada. Sən kimsən? Gəlinim dedi, ondan 6 ay qabaq gəlinim dedi ki, burada bir ölüm olacaq. Bu işin üstündə bir ölüm olacaq. Oldu da bala. Qaynatası, qudam Fərhad mənə sifarişlər eləyir. Deyir, hüquq mühafizə orqanları sizə gülür. Niyə? Pulum yoxdur, adamım yoxdur, ona görə gülür. Niyə gülür mənə? Səs yazısı da var. Göstərə bilərəm, bütün orqanlara göstərə bilərəm Fərhadın səs yazısı. Deyir, sizə gülürlər. Niyə gülürlər? Oğlu ölən, kəsibə niyə gülərlər? Niyə gülürlər mənə? Mənə göstəriş versin ki, sənin oğluyu bu sözə görə öldürdüm, buna görə öldürdüm. Ondan sonra mənə rahat olum. Orada, hadisə vaxtı. Cəmaat yığışıb, müstəntiq, Nəsimi rayon müstəntiqi Yaqub Məmmədov gəlir, deyir ki, heç kəsi tanımırdım, Fərhad. Fərhad Ağayev deyir, gəldi, gəldi deyir, dedi ki, öz uşağımızı intihar eləyib. Soruşan olmayım, deyir, valla soruş ondan görüb, niyə görə intihar eləyib? Sən haradan bildin intihar elə, vay Fərhad, nə bilirdin, bəlkə düşməni vardı öldürüb. Nə idi bu məsələ? Dedi, ondan sonra get təzə, heç kəsi onlara aidiyyəti olmayan,
Ofis düzeltmiştim oğlum için. Təzə iş qurum qoşmuşdu. Ofis remontləmişdim. Gediblər, həmən ofisə giriblər ölümündən sonra. Gediblər ofisdən seyf oğurlayıblar. Kameranı oğurlayıblar. Hüquq mühafizə orqanları soruşmayan ay balam. Sizə aid olmayan ofisindən niyə mı seyfin kamerasını oğurlayıbsınız? Soruşan yoxdur bunu. Oğlum ölüb də. Gəlinim dəfin günü mənim evimdədir. Gəldi Fərhad, niyə onu atası sürüyə-sürüyə mənim gəlinimi ayaq yalın dəfin günü götürdü getdi. Niyə apardı? Gəlin orada qalsa sirr açılacaqdı, danışacaqdı. Hər şey danışırdı. Birdən üçü günü gətirdi mənim gəlinimi mənim evimə. İntihar idi, niyə aparırdı? Sürüyə-sürüyə, anası sürüyə-sürüyə apardı. Maşında kəndi uşaqları eşidib, anası başını alıb qucağına qızının. Deyib qızım belə fəryad eləyəcəkdin, niyə razılıq verdin? Nəyə razılıq vermişdi? Ölümünə? Ölümünə razılıq vermişdi. Ölüm vaxtı, meyid orada can verən vaxtı geliblər başından. Sənədləri götürüb, Fərhadın oğlu Pərviz götürüb qaçıb. Gedib ikinci dəfə dədəsini götürüb gəlib ora. Nə döydülər mənim balamı, günah nə idi? Mehriban xanıma yalvarıram. Bir ana fəryadı ilə. Bunu mənim oğlumun işini nəzarətə götürsün. Fərhad, sifariş eləyir. Mənim oğlumu niyə döydülər? Fərhad, sifariş eləyir. Nə döydülər? Sifariş eləyir. Hər şey hamımızın nəsli gəlir. Hələ deyil, başım qarışıqdır. Başım qarışıqdır. Şahidi də görsün, deyir, istirəm gedir. Məhv eləyəcəm olsun. Məhv eləyəcəm, şahidi yani, də onları da. Ölkəni, kimin imkanı pılı var? Kimin imkanı var? Gitsədi adamı öldürə bilər. Öldürün, məhv eləyə bilər. Haradadır bu görüşün beləcədə yer? Fərhad kimdir? 11 aydır mən, 11 aydır mən baş prokurorla görüşə bilmirəm. Gündə və hər səhər gələndə və bəhanələr axtarırlar, filan yerə get, filan yerə get. Keçən səfər aynı, 10 gün bundan qabağa gedmişdim, göndərdi, istindəqdarı, telefonu götür. Hə, istindəq təzədən açacaq, təzədən. Niyə bağlayıblar məni kimi? 11 sual vermişəm prokuraturaya, niyə cavab vermirlər? Gəlmişim baş prokurorla görüşməyə görə verəcəklərmi? Üç uşağı yetim qoyar bala. 36 yaşında oğluma. 30 yaşında qızım qul qoyar. Olmaz axı belə. 11 aydır, 11 aydır. Nəvələrimizi bizə göstərmirlər. Deyin, intihardı, sonra görkəcək. Nə oyundu bu? Gəlmişik prokuratur, respublika prokuratur, baş prokurorla görüşməliyik. Hamı ilə görüşmüşük, yalandan bəhanələr axtarırlar. Biz Kamran Əliyevlə bu gün, o gün də gəldik, 10 gün dedik, görüş verəcək. Kamran Əliyevlə bu gün görüş almasam, and olsun Allaha, bir başaq benzin gətirib özümü vurduq, deyəcəm. Onsuz hər gün bir otlananlar var. Baxırıq internetdə də hər gün dövlətin prezidentimizin xəbəri yoxdur, bala. Bu qanunsuzluqlardan açılmış işdir. Niyə saxlayıblar? Buran ortada mənim oğlumun silahı yipsizdir. Yivli silahla mənim oğlumun buradan qırıblar başını mişarlayıb, paralayıb, töküb. Silah ortada, qara silah. Satışda qara silah var. Mənim oğlumu öldürtdürüblər. İş ortada, buran ortada, silah ortada, şahid ortada. Niyə açılmış tam içi? İşi niyə saxlayıblar? Keçən səfər mənə qəbula gəldim bala. Aynı 24-də, keçən aynı 24-də. Sentyabrın. Mənə göndərdilər ki, gedin. İstintaq dairəsinin rəisi Nemət Əvəzovla görüş. Sonra gələrsən bura, görüşər gələn həftə. Burada baş yoxdur burada. Qazaxıstandadır. Getdim orada, görüşdüm. Dedi ki, telefonumu götürdü. Polisə dedi ki, səzədən istintaq, müstəndiq açacağım, istintaq davam eləsin. Çünki faktları qoydum ortalığa, şəkilləri, hər şeyi. İndi də gəlmişəm, keçən həftə də gəlmişdim, dedilər ki, baş qarışıqdır, bayramdır, prokurorların bayramıdır. İndi də gəlmişəm, görüm qəbul eləcək, dedi, gələn həftə gələrsən qəbul eləcək baş prokuror. Mən baş prokurorla, başqa heç kəsinlə işim yoxdur. Mən baş prokurorla işim. Baş prokurorla görüşmək istəyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.